Negativ cadu, sehir, magiya nədir? Bunu elə ancaq nə bilim kuklaya iynə batırmaqla olmur ki, də məişət dilində buna deyirlər ki, bala sən əvvəl olmur. Yazıb üfürürsüz belə nəsə. Yox, yazıb üfürmürük biz, mollaların işidir. İnancına toxuna bilərlər. İnancından vurub onu çökdürə bilərlər. Bir insanda enerji bağlandısa, o atalar sözü var, deyə əlimi Araz çayına atsam çay quruyar. Gördüm ki, elə dağ kimi oğlan necə sınmışdı. Buna deyirlər içinə cin girib. Əslində cin girmir, ruh girir. Əvvəllər cinləri belə sancaqlayıb istifadə edirdilər. Əslində sənin gördüyün realdır. Amma idrak eləyə bilmirsən. Şuuraltı travmadır və ya şuuraltı blokajdır. Bəs bu şuuraltı blokaj necə girdi bunun beyninə? Ego olmasa, misal, sən yolu keçəndə yola baxmarsan. Deyirsən nə vecmə maşın mənə vurur vursun da. Bulaşmayım çünki dərd dinləyirəm ancaq işim budur. Mən xoşbəxt olub gələn olmur. Dünyadakı ən üstün insan başqaları üçün yaşayan insandır. Murad Quluzadə 1994-cü ildə Naxçıvan şəhərində anadan olub. Naxçıvan Dövlət Universitetində təhsil alıb. Təhsil aldığı müddətdə Almaniyanın Berlin və Hamburq universitetlərində praktikalarda olub. Əlavə olaraq İsveçrənin Cenevra təhsil mərkəzində praktik kurslardan keçmişdir. Murad Quluzadə gənc yaşlarında fəlsəfə, din, psixologiya sahəsində araşdırmalar aparmış və bir neçə dövlət mükafatının sahibidir. Hazırda psixoloji seanslar və təlimlər keçərək insanlara dəstək olur. Bir çox rayon və şəhərdə seminar və təlimlər keçirir. Dövlət sahəsində çalışır, subaydır. Peşəkar video və podkast çəkilişlərinizi ən son avadanlıqlarla təmin olunmuş Biznesgar komandasına həvalə edə bilərsiniz. Həmçinin çəkiliş üçün otaq və səs avadanlıqları, kamera və işıq aksesuarlarının icarəsi mümkündür. Murad bəy, xoş gördük. Xoş gördük Aytan xanım. Murad bəy, cadu nədir? Bildiyiniz kimi Azərbaycan xalqında çox qədim bir bilgidir və xalq arasında ən geniş yayılmış inanclardan biridir ki, mənə cadu olundu, evlənə bilmədim, evdə qaldım, işim yarım qaldı, o olmadı, bu olmadı. Bir çox neqativ formatda enerji vardı. Cadu, sehir, magiya çox qədim bilgilərdir. Bu bilgilər o qədər qədimdir ki, dünyada dinlər yox idi, amma magiya var idi. Elə fikirləşin. Hətta belə götürə bilərik ki, müqəddəs kitablarda belə Harut və Marut mələkləri qeyd olunub və orada ağ və qara magiyanın olmasından söhbət gedir. Biri xeyrə, biri isə şərə, yəni insanların rifahının pozulmasına, sevgi enerjilərinin pozulmasına aparan magiyalardandır. Hətta səhv etmirəmsə bir surədə də qeyd olunub ki, düyünlərə üfürən qadınların şərrindən. Bəli, Nəs və Fələq surəsində, müqəddəs Qurani-Kərimdə yaradıcı belə buyurub ki, düyünlərə üfləyən cadugünlərin, qadınların şərrindən Allaha sığınıram. Hətta bəzi rəvayətlərdə Məhəmməd peyğəmbərin belə magiyaya təsir qaldığı, caduya təsir qaldığı, günlərlə narahat və xəstə olduğu bildirilir. Bundan qorunmağın üsullarını izah edəcəm, seanslarda nələr edirik, onları izah edəcəm. Həqiqətən magiya varmı, yoxsa yoxdurmu? Elm bunu təsdiqləyirmi? Bu realdırmı, ya beynimizin bir oyunudurmu? Bu verilişimizdə inşallah magiyanın bu növlərini açacağam və sirlərini deyəcəm sizlərə. Ola bilər ki, heç yoxdur, sadəcə biz nəyisə, kimisə üstünə atmaq istəyirik, bəlkə bunu özümüz üçün mif olaraq düşünmüşük. Aydındır. Yəni magiya beynimizin bir oyunudurmu, yoxsa magiya həqiqətən var? Real. Bu sualı verirsiniz. Bu sualı belə izah edim sizə. Demək olar ki, mən hardasa çox uzun illər boyu magiyanı araşdırmışam. Çünki magiya o qədər dərin bir elmdir ki, bunun içində havas elmləri, okkultizm elmi, bir çox fəlsəfik bilgilər vardı və dinlərdən qabaq olduğu üçün bütün gələn dini kitablar hər gələn magiyanı inkar eləyib. İstəyib ki, magiya bilinməsin. Misal, ən qədim magiyalardan biri Roma magiyalarıdır. Misir magiyasıdır. Roman və Misir magiyasından sonra istifadə olunub bildiyimiz kimi Şumerlərdə, lap qədim sivilizasiyalarda Atlantis adlanan şəhərlər olub. Orada da magiyada istifadə olunub. Ən son dövrlərdə istifadə olunub şamanlarda. Şamanlar Cənubi Amerika bölgəsində,
ələlxüsus Asiyanın bir hissəsində yaşamış bir topluluq, bir cəmiyyətdir. Şamanlar insanları bitkilərlə və ruhsal rəhbərləri ilə kontakta keçidərək, müəyyən bədəllər ödədərək onlara magiya eləyirdilər də, belə deyək, qara və ya ağ magiya olurdu. Şamanlar əsasən ağ magiyadan istifadə edirdilər və günümüzdə də vardı. Yəni dünyada hal-hazırda bir çox milyarder, biznesmenlər həmin magiya ustadlarına müraciət edir və onların işləri ilə, əməlləri ilə, belə deyək də, bunların ya yolu açılır, belə düşünülür, ya da ki, bunlar özləri üçün bir dəstxət hazırlayırlar. Magiyanın Onda beynimizin belə bir sual yaranır, Murad bəy. Magiyanın dinlə əlaqəsi yoxdur. Magiyanın dinlərlə heç bir əlaqəsi yoxdur. Magiya zaten dinin əleyhinə bir şeydir. Həm ağ da olsa belə. Ağ da olsa belə, qara da olsa belə. Niyə? Çünki dinlərdən qabaq yaranıb. Amma hər gələn din magiyanı və falları inkar eləyib. Məsələn, magiyanın içində, cadunun içində tarot kartları var, fal daşları var. Məsələn, Quran-Kərimdə qeyd olunur. Fal oxları, cadu, sehir, fala baxan adamlar bunların hamısını haram buyurub, qadağan qoyub. Niyə qoyub? Sual. İstifadə etməsinlər. İnsan halını bəlkə anlamasınlar. Ay sağ ol. İndi baxın, içki də haram buyurulub. Amma içki insan nə edir? İçki özündən çıxardır. Demək işə yarayır da. Hə. Amma magiya da haram buyurulub. Demək işə yarayır ki, haram qoyub da. Onda burada qədər məsələsi Ay var sağ da. ol. İşə yaramasaydı, bütün dinlər onu inkar eləyərdi. Deyərdi ki, eləmə. Demək bu işə məsələn, narkotik bir insanın zehnini özündən aparır. Ona görə buna qadağa qoyurlar ki, istifadə eləmə. Əgər aparmasaydı, deyərdi ki, elə də görə nə olacaq ki? Səni aşana qədər olmasın yəni. Ay sağ ol. Yəni təməl olaraq buradakı biz bunu anlayırıq ki, qədimdəki sivilizasiyalar magiyadan istifadə edirdilər. Bu sadəcə bir şəxsi olmurdu. Bəzən bir topluluğa və kütləyə olurdu. Buna aidində mən sizə nümunələr gətirəcəm. Dünyaca çox məşhur futbolçular olub tarixdə. Məsələn, Ronaldinho kimi. Bu insanlar görürsən ki, futbol karyerasının ən pik həddində səviyyəsindədirlər. Oyun oynanılan yerdə gedir durur qapının yanında, boş qapıya top vura bilmir. Ona sual verilir və dəfələrlə olur bu. Bu deyir ki, sən niyə belə eləyirsən? Deyir, elə bir kimsə mənim ayağımı saxladı. Mən atanmadım o topu deyir. Kimsə elə bu ayağımı belə daş kimi elədi. Mən atanmadım deyir. Və bir insana baxırsan ki, biznesmendir, ticarətlə məşğul olur, Rusiyada yaşayır, neyinir falan. Bu qaz vurur, qazan doldurur da, xalq dilində desək, pul axır başından. Birdən-birə elə bir döngü yaranır ki, yəni bunun enerjisi bağlanır. Bir insanda enerji bağlandısa, o atalar sözü var, deyə əlimi Araz çayına atsam çay quruyar. Elə bir şanssızlıq dövrünə girir, bütün bolluğu, bərəkəti gedir, iflas olur, bankrot olur və bütün o ticari sfera çökür. İstəyirsən dünyanın ən yaxşı marketinqini gətir, istəyirsən ən yaxşı həkimlərə müraciət elə, bütün sistemi, ən ağıllı adamları rəhbər qoy şirkəti və əgər sənin enerjin bağlıdırsa, heç nəyin alınmayacaq. Çox dəyərli izləyicilərimiz, mən sizə çox təşəkkür edirəm izlədiyiniz üçün, kommentlər bildirdiyiniz üçün, kanalımıza abunə olduğunuz üçün. Amma biz aylıq statistikalara baxırıq. Aylıq statistikalarla heç də bizim rəqəmlərimiz düzgün gəlmir. Baxırıq ki, izləyici sayı, izləmələrimiz real daha çoxdur, amma izləyici sayında isə rəqəmlərimiz artmır. Rəqəmlərimizin artması isə birbaşa bizim gələn qonaqlarımıza, əməkdaşlarımızın çalışmasına, bizim özümüzün fəaliyyətimizin davam etməsinə təsir göstərəcək. Bu sizin üçün çox sadəcə bir düymə basması ola bilər, amma bizim üçün isə böyük bir əhəmiyyət kəsb edir. Hər birinizdən çox xahiş edirəm. Bizə dəstək olmaq üçün mütləq şəkildə kanalımıza abunə olun. Kommentlərinizi həmişəki kimi əsirgəməyin və bu yolda bizi tək qoymayın. Təşəkkür edirəm sizə. Onu belə bağlamaq olar. Mən burada belə başqa bir mövzu sanki keçid edirəm. Çıxıramsa məni ona qaytarın. Baxın, orada insanın inancına toxuna bilərlər. İnancından vurub onu çökdürə bilərlər. Bəli. Bunu indi izah eləyəcəm sizə. Az öncəki sualda biz dedik axı bu indi həqiqətən beynin oyunudur, yoxsa realda var. Əgər beynin oyunudursa, bir ticarətçi niyə özünü belə axmaq bir oyuna soxsun ki, heç pulu qalmasın axırda?
Heç kim istəməz axı o belə bir İstəməz, duruma əlbəttə. düşsün. Və bunu da yaradan sənin beynin olanmaz. Mənim öz beynimdir də, özüm iflas eləyirəmsə. Və beynim heç vaxt belə bir şey eləməz axı. Şuurlu eləməz. Şuurlu eləməz. Okay. İndi baxırıq ki, bəzən elə olur ki, onun ağlına gəlməyəcək şeylər də olur. Misal, qədim zamanlarda insanlar bildiyiniz kimi evlilik zamanı bəzi şəxslərə digər partnyor, oğlanla qız evlənir, deyək bu oğlanı ayrı istəyən bir qız var və buna magiya elətdirirdilər, cadu eləyirdilər və həmin vaxtı bu oğlanda deyirlər bağlanma eləyiblər. Bu oğlan bu qızla fiziksel, cinsel və ya sevgi münasibətinə girə bilmirdi. Həqiqətən olub bunlar, realdır, faktlarla. Və burada araşdırırdılar ki, məsələn, onu getsələr mənim yanıma, şuur altı seans eləyib düzəldəcəm təbii ki. Şuur altında blokaj yaranıb. Amma bu şuur altı blokaj bunda durduq yerə niyə yaransın? Bir də ki, görmədiyi bir şeydir də bu. Ay, Məsələn, cadudur, sehirdir. Yəni kənd yerində yaşayan biri, heç nə bilməyən biri bunu hardan öyrəndi, hardan bildi? Necə bilsin? İndi baxın, əgər bu beynimizin oyunu olsaydı, aydındır, beynimizin oyunu olsaydı biz bunu şuurlu qoymazdıq olsun. Biz bilsən ara fokuslanırıq. Biz deyirik ki, hə bu şuur altı travmadır və ya şuur altı blokajdır. Bəs bu şuur altı blokaj necə girdi bunun beyninə? Niyə indi girdi? Niyə indi girdi? Sual. Yəni bu adam 10 ildir ticarət görür. Deyək bu adam çox yaxşı meyvə satır bazarda. Bu birdən-birə iflasa getdi. Hər şey qaydasında olanda. Bu adam ticarəti bilir, eyni adamdır, eyni yerdədir, pulu daha artmışdı. Birdən-birə bu niyə belə blokaj yaransın ki şuur altında? Onun ilə beyninə hansısa bilgi gəlir. Həmin enerji tıxanır. Bu enerji tıxandığı anda bu adam hiss eləyir ki, boğulur. Bir də bunun indi elmin izah edə bilmədiyi nüansları deyim. Adam var, ciddi deyirəm, çox gəlib seansa dəfələrlə. Yəni fərqli-fərqli insanlar. Onlar deyir ki, Murad bəy, mən gedirəm kardioloqa, rentgenə, MRT-yə, bütün tibbi cihazlardan, həkim kontrolundan keçirəm, heç bir problem yoxdur. Mənim ürəyim döyünür, mən boğuluram. Mən gecə yatanda elə bir dənə qara kölgə, qara basma deyirlər, oturur məni boğur. Deyir gecə belə qışqırıram, səsim çıxmır. Səs çıxmır, daha qışqırsa da qara basma deyirlər el halında. Okay. Yəni təməl olaraq tibb bunda heç bir xəstəlik aşkarlanmır. Tibb buna deyir ki, sən stres qaynaqlı belə olub. Bu da deyir ki, həyatımda stres yaradacaq heç nə yoxdur axı. Əlim ağdan qarıya dəymir də. Yəni müasir dövrdə onsuz da elə bir stres qaynağı yoxdur. Hər şeyimiz komfort içindədir. Mən elə deməzdim amma. Telefon elə Instagrama baxmaq bəzilər üçün stres qaynağıdır. Başa düşdüm, o olur. Yəni adamda tibbi, fiziksel olaraq problem yoxdur. Tibbi olaraq bəli, yoxdur, göstərici yəni kanser yox, təzyiq yox, bəli, şəkər bəli, yox, bəli, heç nə yoxdur. bəli, bəli. Amma bu adam ağırlıq içindədir. Yəni o qədər ağrıdır ki, deyir sümüklərim ağrıyır. Elə bir deyir kimsə oturub bax bu çiyinlərimdə mənə belə basır. Belə deyənlər olur. Onda buna deyirik ki, bir sehr olub, cadu olub. Aha. Əməl deyirlər, əməl El olub. dilində də, məişət dilində buna deyirlər ki, bala sənə əməl olunub. Hə. Aydın sən kimsə əməl eləyib. Bəlkə nəsə olub, xəbərin yoxdur. Aysa, bəlkə də kimsə eləyib, xəbərin yoxdur. Bu necə bir şeydir? Burada həqiqətən bunun olma ehtimalı var. Bu olma ehtimalı necədir? Bax mən sizə deyim. Bizim bədənimizin ətrafında enerji sahəsi var, aura dairəsi. 7 qat mı? Aha, 7 qat aura dairəsi var. Bu aura sahəsinin zəiflədiyi və maksimum performansa, gücə çatdığı, gücləndiyi alanlar var. Məsələn, Buddanın aurası 200 kilometr əhatə eləyir. Ya bu bilirsiniz necədir? Deyək Murad oturub burada, siz deyək küçədən keçirsiniz. Bu Muradın enerjisi buradan vurur sənə ki, elə bu Murad buralarda bir yerdədir. Məsələn, sən molla gedə bilərsən, 28 moldasan, gənclik moldasan, içmə bir hiss damır, el dilində deyirik, ürəyinə bir şey düşür ki, elə bir burada tanıdığın biri var, onun elə bir qoxusunu, enerjisini alırsan. O həmin adam əslində oradadır. Sanki belə də olur ki, o an ağlından keçir ona demək istədiyin söz kimi. Ay sağ ol. O an deyirsən ki, indi bu dəqiqə ona zəng eləyəcəm. 2 dəqiqəyə zəng eləyirəm. Baxırsan ki, qarşındadır. Həmin adam buna deyilir telepatiya. Onun aura dairəsi səndən keçir bağlantıya, Bluetooth kimi, Wi-Fi kimi və bizim aura sahəmiz zəiflədiyi anda artıq başlayır bizə o dediyin neqativlər gəlməyə. Neqativ, cadu, sehir, magiya nədir? Bunu elə ancaq nə bilim kuklaya iynə batırmaqla olmur ki. Misal, əgər mən tutalım da mən hər hansı bir şəxs haqqında, Murad haqqında neqativ düşünürəmsə, mən ona psixi hücum eləyirəm. Detailingdə belə bir bölüm var. Orada var psixi hücumlar, qərarsız ruhlar, tamamlanmamış ruhlar. Aydındır? Tamamlanmamış ruhlar. Bunu sizə izah eləyəcəm. Bu 3 sfera nədir, onu izah eləyim. Bax, qərarsız ruhlar necə bir ruhlardır? Yer kürəsində intihar eləmiş adamlar var.
Var. Onların hamısı qərarsız ruhdur. Yəni onlar sistemi tamamlamadıqları üçün Hə. tam gəlib çatmayıblar Keçməyiblər deyə də level. qərarsız ruh olaraq qalırlar. Qərarsız ruhlarda gəlib ilişirlər adamlara. Biz çox görmüşük. Yeni bədəndə doğulurlar və onlar Yeni qərarsız. bədəndən doğulmazdan öncə bu ruh gəlib çatmır nöqtəsinə. Hə. Çatmadığı üçün gəlib səni mənə ilişə bilir. Yəni onda bədən almamış ruhları deyirik. Bədən almamış ruhlar konkret olaraq gəlir, başlayır səndə vəsvəsə yaratmağa. Buna deyirlər içinə cin girib. Əslində cin girmir, ruh girir. Yəni bax xristian sistemində də ruhlardır. Hətta orada bir ev almazdan öncə oranı kontrol edirlər görün burada ruh var ya yoxdur. Aha. Niyə? Qərarsız ruhlar təhlükəlidir. Onlar tamamlamayıblar deyə kim onlarla eyni psixologiyadadısa, psixoloji zəifdirsə, onu asılı salmaq üçün ona psixi hücum eləyir. O zaten onu görür də artıq onun arasından. Ay sağ ol. Onu Və görür gəlir və o təsir auraya, eləyir. baxırsan elə bir. Baxırsan görüm kimin ötürdüyü maqnit zəifdir, gedir. İndi baxın. Hamilə qadınları fikirləşin. Hamilə qadın uşaq doğurur. O doğanda 40 gün müddətində onlar qorunur. Hə. Niyə? Çox zəif olurlar onda Ay sağ ol. onların auraları. Çünki o auradan axı bir dənə də insan çıxdı Bəli, deyə. bəli. O elə bir ikiyə parçalanıb. Bu öz aurasından pay verdi ona və bu başlayıb zəifləməyə. Zəifləməyə başladığı üçün onun yediyi qidadan tut, otağa girən adamlara qədər qoymurlar girsin. Ki onun neqativ nəzəri, ağırlığı, optik qüvvəsi deşir keçir də, yəni. Keçməsin, bəli. Keçəndə də əslində burada magiya baş vermir. O psixi hücuma məruz qalır. Aydındır. Bunun üçün biz seansda onun aurasını dəyişdiririk, seanslarda onun çakralarını açırıq, onun şuuraltı blokajlarını qaldırıb ona güclü bir aura sayəsi yaradırıq da, yəni şəfalandırırıq, İlk öncə, hə. şəfalanma prosesində. Bu bir də bilsən harda olur? Xəstələrdə olur. Xəstələnən insan get-gedə aurası zəifləyir və sən onun simasına baxanda görürsən ki, o belə tam halsız deyə. Əslində o an psixi hücumlara çox açıqdır. O anda. Ayso. Ona görə adi sənin istiliyin qalxsın, tam halsız ol, aura dairən düşür və sən başlayırsan halüsinasiya görməyə. Yəni deyirsən ki, divarda o niyə hərəkət eləyir? Aydındır? Sən şizofren kimi olsan, illüziya görürsən. Əslində sənin gördüyün realdır. Amma idrak eləyə bilmirsən. Necə realdır başa düşmədim. Bax, Yəni onda alimlər divarda görürəmsə nəsə gəzir, düz görürəm gəzdiyini. əslində həmindən belə deyim də, üçüncü göz deyirik, bəsirət Hə, göz. hə, Əslində o real açılır və sən elə bu boyutdan çıxıb gerçəkləri görməyə başlayırsan. Prosta normal cəmiyyət onu qəbul edə bilmir axı. Deyir orada heç nə yoxdur, sən boş şeydir görsən. Hə, başa O düşdüm. bir çox psixoterapevt, psixiatr öz əsərlərində qeyd eləyir ki, bəzi şizofren xəstələri belə əslində onlar realı görür. Biz görə bilmirik deyə onları dəli adlandırırıq. Onlar bizdən də ağıllıdır. Okay, başa düşdüm. Bu belə. Onda bu magiyanı baxın, belə deyim də Murad bəy. Bax mən indi necə bilə bilərəm ki, mənə magiya əməl olub yoxsa yox? Əla, möhtəşəm sualdır. Magiyanın sizə olub olmamasını ilk öncə onun o xroniki göstəriciləri ilə, xarakterik xüsusiyyətləri ilə tapa bilərsiniz. Əgər sən normal həkimə girsən, hər şey sağlamdırsa, yəni həkim deyir ki, aytən sənin heç nəyin yoxdur. Bala, normal adamsan, hər şey qaydasında. Okay. Baxırsan ki, səndə halsızlıq var. Hər şey eləməyə ərinirsən. Elə bir şey istəyirsən eləyəsən, hansısa qüvvə qoymur da onu gedəsən. İstəyirsən ki, paltarını geyinib gedib mağazada nəsə alasan, hə. Amma hansısa bir qüvvə səni elə bir itələyir yerə ki, get otur yerə. Hara Sanki çıxırsan? bədəni özünə tabe edə bilmirsən. Bədən, bax beyin istəyir bir şey eləsin, ayaqlar getmir. Aydındır. Ayaqların getmir o şey eləməyə, əlin gəlmir eləməyə. Və səndə yorğunluq olur, halsızlıq olur, mənası və mənşəyi bilinməyən ürək bulantıları, daha çox gərginlik, yuxularda qorxuların transformasiya olub qarışması, daha çox elə bir beynin bilsən necə olur, dumanlı. Murad bəy, bəs bu qorxu deyilmi? Mən bunu qorxu ilə bağlayıram axı. Mənə elə gəlir ki, mən də bu halları yaşayıram. Nəyisə etməyə gedirəmsə, ilk dəfəsini deyim də amma, ilk dəfəsində. Bədənim getmir. Bədənim getmir. Mən başa düşürəm ki, bədənim bunu bilmir deyə getmir. Ona görə mənə qorxu verir və məni geri çəkir. Bu belə deyilmi? Bu sizdəki komfort zonadan çıxma qorxusudur. Biri də var ki, insan mütəmadi olaraq həyatında bunu yaşayır. Hər şeydə, yemək bişirəndə də, hər şeydə. Ha, yox. Aydındır? Yəni bütün sferada bu insan halsızdır, əzgindir. Adam deyir ki, mən əlimi hara atıram, o daş bağlayır, hər işim daşdan çıxır. Yəni konkret bu adamın elə bir naxşı yoxdur, elə bir şansı sıfırdır.
Neynəsə neqativ alınır. Bu adam artıq enerjisi kilitlənib. Enerjidə necə kilitlənir? Yəni burada əslində sehirli sandığımız şey mən indi elmi dərəcədə izah eləyim də. Bizim ətrafa ötürdüyümüz elektromanyetik induksiya var da, elektromaqnet dalğaları var. Həmin dalğalar başlayır zəifləməyə. O zəiflədikcə sən psixi hücumlara məruz qalırsan. Bu psixi hücumlar elə sənin ən yaxınların tərəfindən də olur. Kimsə gəlib səni oxuyub püfləmir ki. Yəni tutalım sənin bacın sənin haqqında pis düşündü, bir anda qısqanclıq hissi keçirdisə, o qısqanclıq hissi sənə psixi hücum kimi gəlir. Bax, bir qızdır, axşam Harda vaxtı olmasından asılı olmayaraq. harda olmasından asılı olmayaraq. Bax, bir qızdır. Çıxıb axşam çölə 7-də. Anası nigarandır ki, ay Allah, bu uşaq başına bir iş gələr, nə edir? Əgər o qızın aurası zəifdirsə, anasının ötürdüyü o neqativ düşüncə, maqnit dalğası gəldi auradan daxil oldu və o qızın başına mənfi gəlməyəcəksə, ondan sonra gələcək. Çağırdı. Bu seansda biz onun o maqnit sahəsini gücləndiririk, belə deyim də. Bunu bəs bir dəfə gücləndirmək olur. Yox, hardasa 1-2-3 seansa düzəlir. Burada nəsə eləyirsiniz Murad bəy misal üçün də? Ancaq bu sözlə mi olur yoxsa nəsə Enerji şəfalandırma olur. Yoxsa siz də yazıb üfürürsüz belə nəsə? Yox, yazıb üfürmürük biz də, mollaların işidir. Bizdə konkret olaraq, elmi olaraq birinci bunun psixoloji asıllığını, zəifliyini gücləndiririk. Bu əsasən psixoloji zəif olan, stressə qarşı immun sistemi olmayan, özgüvəni aşağı olan, özünü günahkar görən. Bax, psixi hücumlar var, o özünü günahlandıran şəxslərə yapışır. Kim ki ancaq özünü tənqid və günahkar hiss eləyirsə, həyatdakı bütün mənfi ehtimallar onun başına gəlir. Niyə? Çünki o psixi hücumlara açıqdır. Deyək, qarğa, məndə qoz var. Yəni ki, mənə ötürün neqativ enerjimi. Aydındır? Aydındır. Bu el misalı belədir. İkinci olaraq, birinci o sözdə demişdik ki, həqiqətən beyin mi yaradır, yoxsa realdırmı? Aşkar elədik ki, realdır. Çünki beyin yaratsaydı, elə hər birimiz baxanda yaradardıq. Və ya bəzi insanlar heç kim istəməz də bunun beynində yaratsın. Pisi heç kəs istəmir, amma istəmirəm deyəndə də onu çəkir axı. Bəli. Və elə olur ki, misal, əsasən də Sovet dövründə bu qatı materialistlər də həmin adamlar, hətta universitetlərdə ateizmin keçirildiyi bir vaxtdır, ateizm dərslərinin. Həmin vaxtlarda misal bu tipli şeylərə inanmayan insanlar olurdu. Amma elə olurdu ki, həmin insanlar gedib bir müddət sonra müraciət edirdilər ki, şəfaçılara mənə düzəlt. Mən başa düşmürəm bu necə oldu. Həkimə gedir düzəlmir. Psixoloqa gedir düzəlmir. Nə edir düzəlmir də adam. Niyə? Çünki onun enerjisi bağlanıb və məcbur qalıb artıq inanmaq zorunda qalırdılar. Və bu haqqda əslində o vaxtlar var idi bir neçə alim və hətta Sovet vaxtı parapsixologiya institutu tipli bir bölüm yaradılmışdı. Orada insan şuurunun gücü, şuuraltı, teleportasiya, əşyaları idarə etmək, enerji çalışmaları, magiya, sehir, cadı və fallar araşdırılırdı və bunu net olaraq, elmi olaraq isbat eləmişdilər. Hal-hazırda Amerikada, Rusiyada və Çində var parapsixologiya institutu. O bilsiz necə bir şeydi? Harry Potter var idi, film. Bəli. Orada bir məktəb var, Hogwarts okulu. Eyni onun kimi bir məktəbdir. Gedib orada onu öyrənirsən. Peşəkar video və podkast çəkilişlərinizi ən son avadanlıqlarla təmin olunmuş Biznesgar komandasına həvalə edə bilərsiniz. Həmçinin çəkiliş üçün otaq və səs avadanlıqları, kamera və işıq aksesuarlarının icarəsi mümkündür. Hətta mən keçən dəfə belə bir xəbərlərdə də eşitdim ki, Çinli alimlər güclü işləyirlər ki, teleportasiya üzərindəki bu aktiv olmalıdır. Çünki bir neçə testlər hətta eləyiblər. Hətta bunun nəticələrinə belə qədər var. Sadəcə bu cəmiyyətdən hələ ki gizlədilir. Görək haçan aşkar olacaq. Əlbəttə. Bax, dünyada bir çox cəmiyyətlər və təşkilatlar vardı. Misal, burada bilmirəm, az-çox indi YouTube-da insanlar görür və görmür. Misal, göstərirlər filan masonlar, nələr. Bəzi cəmiyyətlər zaten bu tipli sistemlərdən istifadə eləyir. Magiya, sehir və cadu. O cəmiyyətlərə qoşulmaq istəyirsənsə, mütləq dini inancın və ya Tanrıya inancın olmalıdır. İnancsız biri götürülmür. Bir. İki olaraq orada bir çox qara magiyalardan istifadə olunur və bu cür qara magiya və ağ magiya nədir? Onları da izah eləyim sizə və magiyanın növlərini izah eləyim istəyirsiniz. Mənə ağ magiyanın birinci deyim, çünki mənim heç ondan xəbərim yoxdur. Ağ magiya, bax belə deyim, 7 dənə boyut vardı spiritual sahədə. Aydındır. Spiritual sahədə 7 boyut vardı.
aləm deyək də. Bunların birinci boyutu minerallar, duzdur, daşdır, torpaqdır. Belə də kristal daşlar, minerallar, torpaq. Yəni ilk yaranma, yer kürəsinin ilk yaranmış maddələri. İkincidə gəlir artıq nələr? İkincidə gəlir viruslar, bakteriyalar, tək hücrəlilər. Üçüncüdə gəlir bitkilər aləmi. Dörddə gəlir heyvan və insan. İnsan da axı məməlilər sinfinin bir üzvüdür, ali varlıqdır. Dördüncü etapda gəlir ruhsal rəhbərlər. 4-də insanidir, 5-də gəlir ruhsal rəhbərlər, ali ruhlar, cinlər, mələklər. 6-cı səviyyə qanunlardır, 7-ci səviyyə tanrılıq boyutudur, aləmidir. Bu bizim dövlət qanunu deyil də, yəni. Dövlət qanunu deyil. Dünyanın qanunu. Bu həmin o həm dünyanın, sistemin. həm də sistemin, o spiritual dərslərdə elə bu dedim, o akademiya var ya, parapsixologiya. Orada ilk öyrənəcək şey bu 7-dir. Bax, 7 dənə şəfalanma üsulu vardı. Yəni sən daş, duz, mineral maddələrlə, məsəl dəmir, çinko, kalsium qəbul edib şəfalana bilərsən. Xəstəliyin düzələr. 2. Sən hücrələr, bakteriya və viruslarla şəfalana bilərsən. 3. Bitkilərlə fitoterapiya zaten dərmanların əsas tərkib hissəsi şəfalana bilərsən. Heyvan və insanlar tərəfindən şəfalandırıla bilərsən. Şamanlar bundan da istifadə eləyirdi. 5-ci səviyyə ruhsal rəhbərlər, cinlər, mələklərdir. Bir insan, belə deyim, ruhsal rəhbəri ilə və ya cinlərlə kontakt qura bilər. Bu kontakt çox ağır bir kontaktdır, bu bağlantı. Bu kontaktın və bağlantının çox ağır bədəlləri də var. Yəni o aləmlə kontakt qurdun və bədəl ödəmədinsə olmur. Yəni sənin üçün işə yaramır bunlar. Murad bəy, ruhsal rəhbər deyirsiniz. Aha. Onda belə çıxır ki, hər birimizin ruhsal rəhbəri var. Hər birimizin ruhsal rəhbəri var. Hər birimizin qoruyucu cinləri var. Şu an sizin ətrafınızda qoruyucu cin var. Mənim də ətrafımda var. Mələk də var. Mələk də var. Aha. Yəni Quran-Kərimdə qeyd olunur. Elə bir şəxs yoxdur ki, biz onun üstündə bir qoruyucusu olmasın deyir. Aha. Hər bir kəsin üstünə bir qoruyucu qoymuşuq. Bu bilsən necədir? Bəzən bir yerə gedirsən və ya nəsə olur, kimsə səni elə bir yadıva salır ki, dur onu söndür. Durub söndürürsən. Onu sənin yadıva kim saldı? Heç ağlın orada Mən deyil. düşünürəm ki, intuisiyadır. Onda intuisiya deyil. İntuisiya deyil. Bəzən heç ağlında olmayan bir şeydir. Elə bir kimsə tık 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 eləyir ki, bax bura, sən diqqəti ora fokusluyursan. Yəni hər birimizin qoruyucu varlıqları vardır. Bu qoruyucu varlıqlar bizə əslində digər psixi hücumlardan, nələrdənsə qoruyur, amma öz gücləri qədər. Aydındır. Onların güclərini aşan güclər olur, işte o zaman qoruya bilmirlər. Onda bizim ruhsal rəhbərimiz bizə aiddir. Bəli. Biz onda onunla kontakta keçə bilirik. İstəsən keçə bilərsən. Ruhsal rəhbərlə, hətta sən cinlərlə də kontakta keçə bilərsən. Bilmirəm, eşitmisiniz ya yox? O ulu babalarımız nə deyirdi? Deyirdi o vaxt, misal, Naxçıvanda çox yayılmışdı. Köhnə qala adlanan bir yer var. Aha. Orada insanlar cini sancaqlayırdılar və onları işlədirdilər. Əslində mənim Eşitmisiniz? nənəm həmişə üstündə sancaq gəzdirirdi. Ay, sağ ol. Bir dəfə soruşdum ki, hə sən bunu nə üçün gəzdirirsən? Dedi ki, bu üstə olanda cin gəlmir. Gəlmir. Hə, belə bir- Çünki cinlərin, o varlıqların qorxduğu metal var. O metal bilsən nədir? Dəmir. Aha. Dəmir olana gəlmirlər. Ən sevdiyim metal da bilsən nədir? Nədir? Qızıl. Onun üçün deyirlər kişilər qızıl taxmaz. Ona bağlı deyil, təməl olaraq ən sevdiyim əlvan metal qızıldır, ən qorxduğu da dəmirdir. Bax fikir ver, niyə daha çox elə əcaib varlıqlar iri şəhərlərdə olmur? Məsələn, bu binanı düşün, bu binanın himi bütün dəmirdir, betondur, armaturdur. Aha. Rahat girə bilmir. Ona görə insanlar müasir şəhərlərdə yaşadıkça elə şeylər, faktlar azdır. Azalır, hə. Amma sən get adi kəndə, orada hiss eləyəsən ki, sənə bir xof basır gecə. Orada hə, Daha çox düşüncələrdə qorxursan. də çox görür. Düşüncələrin dəyişir, yuxuların dəyişir. Məsələn, sən orada ayaq yoluna tək getsən, hiss edirsən ki, elə arxanca kimsə gəlir. Orada mən düşünürdüm ki, bu görmədiyimiz bir hadisədir də, rayona olur ki, biz gedəndə görürük. Məsələn, mən də gecə vaxtı ümumiyyətlə qətib qorxuram bayıra çıxmağa. Niyə? Orada metal yoxdur axı yanında hər saniyə deyə. Alanın açıqdır orada. Burada sən binaların, maşınların, konstruksiyaların içində gizlənmisən deyə varlıqlar həmin metala keçə bilmirlər. Və ona görə əvvəllər cinləri belə sancaqlayıb istifadə edirdilər. Bunu tarixdə eləmiş peyğəmbər də var. Həzrəti Süleyman peyğəmbər. Süleyman peyğəmbər Quran-Kərimdə də adı keçir. O qarışqanın üçün ordunu saxlayıb.
Həmin peyğəmbərdir. Süleyman peyğəmbər bütün varlıqları idarə eləyə bilirdi. Hətta bütün cinləri idarə eləyə bilirdi. Quran-Kərimdə belə qeyd olunur ki, o cinlər bir göz qırpımında, yəni buradan elə bir həccə gedə bilər. Məkkəyə gedə bilər. O qədər sürətlidirlər. Bunun əlində olan həmin üzük bütün varlıqları idarə eləyirdi. Və o sudan saray saldırmışdı. Məsələn, sən bir ev tikdirsən, onu betondan, dəmirdən tikdirmirsən, o bunu sudan tikdirmişdi. Əlavə olaraq Süleyman peyğəmbər küləyi də idarə eləyirdi. Küləyi, təbiəti də, yəni adamda teleportasiya, telekinezi, aerokinezi, hidrokinezi var. Suyu idarə eləyir, küləyi idarə eləyir. Aydın. Yəni Hər şeylə, qarışqalarla danışa bilir. Onun spiritual gücü buydu da peyğəmbər olaraq. Misal, necə Musa suyu yarırdı, İsa ölünü dirildirdi, Yusif yuxunu yozurdusa, bunun əlindəki bu üzüklə də bir çox bilgiyə agah olurdu. Süleyman peyğəmbərin bir sandığı var. Bu sandıq Ahid, Əhd sandığı adlanır. Ahid sandığı. Bu sandıq o öləndə elə bir nöqtədə gizlədilir ki, heç kim tapanmasın. O ancaq o şəxsə qismət ola bilər ki, o spiritual, mənəvi və ruhani olaraq o gücdə olsun. O varlıqlarla qarşılaşanda qorxmayıb idarə eləyə bilsin. Əlavə olaraq onun potensialı olsun da, yəni Lord desə uşağın əlinə keçməməlidir. Real olaraq həmin güclü şəxs, o rəhbər ruh kimdirsə, əhd sandığından qalibi açıb onu əlinə taxacaq şəxs o olacaqdır. bu indi yəni bu Hal-hazırda bütün İsrail, Yəhudilər, Masonlar, dünyanın böyük dərin dövlətləri, dərin İngilis dövləti və bir çox dünyanı idarə edən milyarderlər belə həmin o sandığı axtarırlar. O sandıq hardadır? Bu sandıq qədim Osmanlı dövründə bilindiyi bəzi qaynaqlarda ehtimal olunur. Bəziləri də deyir ki, həmin Osmanlı kralları da onu gizlədib ki, bu bizim başımıza bəla gətirəcək. Əlavə olaraq tarixdə və Qurani-Kərimdə də keçmiş varlıqlar var idi. Yəcüc-Məcüc tayfaları. Onlar bilirsiniz, Zülqərneyn peyğəmbər gedir. Onun tərəfindən yerin altına gömülüblər, bastırılıblar və qiyamətdə onlar çıxacağı deyilir. Həmin varlıqlar nədir, necədir bilinmir. Amma yəni təməl olaraq biz bunu hekayələrdə və müqəddəs kitablarda da görürük ki, zaten bundan söz keçir. Və buna aid bir dənə də zaşita verir sənə. Ki, əgər sənə cadu olunsa, misal, sən Nas və Falaq surəsindən istifadə elə deyilir. Yəni, yaradana sığın deyilir. Çünki az öncə boyutlar saydım sənə. 5-ci boyut axı cinlər, mələklər, şeytan falandır. Bu boyutla kontakt qurub, o, misal, magiya ustadları, Azərbaycanda ki, çox azdır, yox səviyyəsindədir. Magiya ustadları həmin o 5-ci boyutda olan varlıqlarla kontakta girir. Gələcək oxuması eləyə bilirlər. Yəni mən gözümü yumub misal sizin üçün gələcək oxuması eləyə bilərəm ki, hansı nələr ola biləcəyini. Onlar eləyir onu. 6-cı level qanunlar boyutudur. Qanunlar boyutu ilahi qanunlar və evrensəldə kainat kosmik qanunlardır. Burada cazibə qüvvəsi var, yer çəkimi qanunları var, F = ma falan düsturlar. Yəni elmdir. Misal, elmin gücünü istifadə edib şəfalanma metodu da vardı. Bunu Nikola Tesla tapmışdı. Nikola Tesla bütün xalqdan gizlədilən hər şeyi aşkara çıxarırdı. Onu da öldürmək istəyirdilər və elədilər də sui-qəsdə uğradı. Nikola Tesla xüsusi vibrasiyalarla insanın dalğasını tapır. Bax, misal, bizim böyrəyimizdə daş var deyək, hə? Bu daşa biz oradan şua ötürəndə o daşın millimetri, harda yerləşdiyi, neçə millim olduğu, miqdarı, çəkisinə qədər çıxır. Sonra həmin o dalğanı ötürürlər, o böyrəkdəki daş düşür. Aydındır. Eyni fraksiyalarla insanda deyək kanser var da, bədxəstəli şiş var. Biz onun da frekansını öyrənib ötürsək o da yox olacaq. Amma bunu eləmirik hal-hazırda. Bunu eləməməyimizin səbəbi də odur ki, səhiyyə sistemi, dünya səhiyyə təşkilatları və s. bunu biraz əngəlləyirlər də. Yoxsa fizikadan istifadə edərək insanı sağaltmaq çox rahatdır. Bunu çünki dünyada ümumiyyətlə və Tesla özünü elə sağaldırdı, öz biografiyasında da qeyd eləmişdi. 6-cı səviyyədən sonra gəlir 7-ci səviyyə. Bunu da deyim, keçək ora. 7-ci səviyyə tanrısal boyutlu səviyyədir. Yəni yaradanla, var olan hər şeyin yaradanından istəmə, alma, niyyət etmə, dua eləmə məqamıdır. Əgər ora ilə kontaktdasansa, ən güclü şəfa ordadır, Allahdadır. Onda bu 6-da deyirik ki, mələklər cinlərdir, düzdür? Biz istəyəndə mələklər də ordadır. Onda biz istəyəndə Allaha müraciət edib istəməliyik.
Ən yuxarı Allahdır. Əgər sən şəfalanma istəyirsənsə, onda sən 7 ilə, yəni Allahdan istəməlisən. Boyut olaraq ən yuxarıda odur, aləmlərin Rəbbidir. Həmin nöqtədə odur və ən böyük şəfanı o verir. Şəfacı şəfa vermir. Şəfacı yaradandan ondan sənə gələn şəfaya şahid olur. Müşahidə eləyir. Şəfacının prosesi budur. Çünki mən özüm də bir çox xəstəliklərin şəfalandırılmasında eləyəndə, misal bir xanım var idi, dostumun anası idi. O kanser xəstəsi idi. Dostum xahiş elədi ki, Murad, bunu kömək elə də, motivasiya ver, belə elə. Mən ona şəfalandırdım, belə təmas elədim də elə bir ki, əlinə. Həmin vaxtı onun elə bütün ağırlığı keçdi mənə. Şəfalanmada önəmli olan alma verməni qorumaqdır. Alma verməni qorumadım, üzüm gəlmədi də, dostumun anası idi deyə dedim necə pul alım bundan. Və sonra getdim evə, başladı ürəyim bulanmağa, stres, hər şey başladı, belə tərlədim. Ona da yazdım ki, necəsən? Deyir mən əlayam, supayam, quş kimi uçuram. Niyə? Onun ağırlığı ötürüldü mənə. Şəfacı çox ağır bir işdir. Xəstəliyi üstü ala bilərsən, magiyanı üstü ala bilərsən, sehri cadını üstü ala bilərsən, negativ enerjini ala bilərsən. Ona görə bir şəfacı professional olmalıdır. Bu bilgilərə kamil şəkildə bilməlidir. Bunun eğitimini, təlimini keçməlidir. Əlavə olaraq da seanslarda eləməlidir ki, qarşı tərəfin şuur altında o qorxu, blokaj qalmasın. Amma bu çox çətindir də. Bir seansa düşünürəm ki, bunları eləmək mümkün olmur. Bir seansa belə deyim də, bir problemi həll etmək olur. Bir problem. Amma bir neçə problem varsa, məsələn bizdə seanslar 6 seansdan ibarət olur. Onun özgüvənini düzəldirik. Qarşı tərəfin bağlanmış enerjisi açılır. Bəzi xanımlar var ki, qadın enerjisi bloklanıb. Bu necə olur? Bax bir qızdır, anası ona hamilə qalanda, yoldaşı da o dövrdən söhbət edirəm, deyir ki, mən qız uşağı istəmirəm. Bu istənməyən uşaq olur. Amma vicdani tərəfdən qıymırlar, uşaq getmir və uşaq dünyaya gəlir. Bu uşaqda istənilməmək, günahlandırılmaq, dəyərsizlik proqramı vardı. Bu qız böyüsə, hansı səviyyə çatsa da, şirkət rəhbəri belə olsa, milyarder də olsa, o özünü sevmir, özünü dəyərsiz görür. Biz ana bətninə qədər şəfalandırırıq da sistemdə, seansda. Misal bir insan var, çəki problemi vardı. Həmin çəki problem onun şuur altında keçmişi bağışlaya bilməməsi, keçmişdə ilişib qalması ilə olur. Seansda o blokajı qaldırırıq, onda sürətlə çəki buraxır. Daha sonra həmin insanlarda özgüvən eksikliyi olur, öz sevgi eksikliyi olur. Bu da necə olur? O bir videomda sizlə demişdik. Məsələn, iki qızdır, eyni evdə böyüyürsə, bunların biri fədakardır, biri özünü sevir. Aydındır. Fədakar qız deyir ki, mən ancaq tutalım da, mən atama xidmət eləyim, anama xidmət eləyim, qabıyır, neynir, çalışır, oxuyur falan. Bir digəri də ayağını dirir ki, mən o çantanı istəyirəm, bunu istəyirəm, onu istəyirəm. Bunlar böyüyürlər. Fədakar qız elə yerə ərə gedir, evlənir ki, o orada yenə kölə vəziyyətində olur. Qaynanası işlədir, yoldaşı alçaldır, özü işləyir, pul qazanır, özünə qalmır, fədakardır. Ancaq verir də, ala bilmir. Bu alıcı tərəf var, istəyən, tələb edən. Bu elə yerə gedir ki, hamı bunun köləsi olur. Yoldaşı bu nə desə onu eləyir, hamı bunun başında dönür. Çünki bu alıcı enerjidədir, bu verici. Seanslarda biz onu dəncələyirik, tarazlayırıq. O verici insanı alıcı eləyirik, öz sərhədlərini bilir, yox deyir falan filan belə də. 6 seansa tam düzəlir. Əslində mən düşünürəm ki, bu bizim qadınlara ötürülmüş böyük bir yanlışlıq deməyim də. Düzdür, yanlış deyə bir şey yoxdur. Amma bizim qadınların ən çoxsu vericidirlər. Vericidirlər. Məncə düz bilgini yanlış öyrədiblər. Yəni necə? Təbii ki, məsəl Albert Einstein'in bir sözü var. Deyir, dünyadakı ən üstün insan başqaları üçün yaşayan insandır. Amma burada məna nə deyən? Balanslı şəkildə də hər birimiz üçün yaşamalıyıq. Bax, təbiəti nəzərə alaq. Biz əslində öz qanunlarımızı təbiət qanunları ilə quranda heç bir problemimiz qalmır. Bir də nə götürək? Təbiətdə hansı su özü üçün axır? Heç bir çay özü üçün axmır. Heç bir dəniz də özü üçün yox. Çünki özü içmir onu. O axır ağac içir onu. Okay. Hansı ağac özü üçün meyvə verir? Heç bir. Hansı bulud özü üçün yağış yağdırır? Yəni təbiətdə heç nə bir özü üçün heç nə eləmir. Hamısı bir-biri üçün nəsə eləyir. İnsanlıq o zaman kamilliyə çatacaq ki, hər birimiz bir digərimiz üçün nəsə qatqıda bulunaq. Amma
Murad Aytən üçün qatqıda bulunur. Ona kömək eləyir, onun üçün fəda eləyir. Amma o mənim üçün eləmir və ya digəri üçün eləmir. Narsistdir, ancaq özündə saxlayırsa, mənim üçün eləməsə belə, deyək Aytən Fuad üçün eləyirsə, o zaman sən sistem işləyir, enerji axacaq. Bu para üçün də keçərlidir. Mənə deyək pul gəlir və ya sənə pul gəlir. Sən onu mənə verirsən, mən onu Fuada verirəmsə, sistem işlədi. Sən mənə, mən ona belə-belə gedəcək də dövriyə. Yox, mən tutdum, saxladımsa, vəsyo, pul axını dayanır. Dayandırır. Aydındır. Yəni təbiətin sfermi ilə işləyir. Bütün hər şeydə təbiət qanunları vardır. Bax misal, yaşam uğrunda mübarizə qanunu var. İnsanlar, fərdlər arasında bir yarış vardı. Güclü olan qazanmalıdır. Təbiət qanunları var da, yəni o var, bu var. Ona görə də bütün bu qədim bilgilər, şamanlardan gələn magiyalar, rituallar, texnikalar, bunların hamısı təbiət qanunlarıdır. Təbiətdə 4 element var və o vaxtçı filosofların dediyi bir də bilinməyən 5-ci maddə vardı. Murad bəy, Antimaddədir o da. antimaddə. Murad bəy, bu şamanlardan dediniz, mənim indi ağlıma bir şey gəldi. Sosial medialarda çox görürük. Deyir ki, seanslar keçirlər, məsəl üçün cadulardan bir seansa qurtul yazırlar. Bəziləri iştirak edən iştirakçılar var, xəbər eləyir bizə. Yumurtanı götür, vur başına, başına vurandan sonra nə bilim üstündən su tökəndən sonra nə bilim ritual eləyirlər. Məsəl üçün ay çıxanda aya məktub yaz, orada nə bilim nəyinə rəqəmlərə bağlayırlar. Yaz günən 666 plus nə bilim neçə. Yəni insanları rituala səsləyirlər yenə də. Sanki mənə elə gəlir ki, yenə bir dalğaya salırlar onu. Amma bu cür mü olmalıdır? Cadudan şəfalanma belə olur, ritualla olur, yoxsa başqa üsullarla? Aydın, çox gözəl və maraqlı sualdır. İlk öncə qeyd edim ki, cadudan şəfalanma zaten qarşı tərəfin psixikasını, psixosomatikasını gücləndirməkdir. Onu ritualla, nömrə yazmaqla gücləndirmək olmur. Yəni o da deyirsiniz ki, bu yanlışdır da. Məsəl üçün kimsə gedir dua yazdırır. Hamısı yanlış. Yaxasından Hamısı taxtır, yanlışdır. gecə onunla yatır, nə bilim ağac altına bastırır. Çünki bunların hər biri inancdır. İndi deyəcəklər sən hardan bilirsən? Bax belə deyim də, istəyirsiniz ki, dünyadakı bütün duaları yazdırın, nə yazdırırsa yazdırın. Əgər sizin aura dairəniz, enerjiniz açılmayıbsa və enerjiniz güclənməyibsə, heç birinin təsiri olmayacaq. Yaxşı, enerjini necə gücləndirsin? Yəni adam özü-özünə enerjisini gücləndirə bilməz? Enerjini öz-özünə də gücləndirə bilər. İndi bəzi insanlar ola bilər ki, deyir Murad bəy, mən kasıb adamam, seansa gələnmirəm. Mən necə gücləndirim? Mən dağın başında yaşayıram. Neynəsin, ölsün o? Ay sağ ol. Onun üçün də mən onlara da dəstək olum. Bax, birinci, enerjini bloklayan şey kök çakranın blokaj olmasıdır. Kök çakra bizim onurğa sütunumuzun ən aşağı nahiyəsində yerləşir. Rəngi qırmızı rəngdədir. Kök çakra həyat eşqidir. Kök çakra bloklananda enerji bloklanır. Kök çakranı aktivləşdirmək üçün bir insan ayaqyalın şəkildə torpağın üstündə 21 gün gəzməlidir. Aha. Amma gün boyu yox da, ta gündə bir 10 dəqiqə, 15 dəqiqə cibədən neytrallaşsın, negativi ötürsün. Aha, yəni negativi ötürsün, yığdığı negativləri torpağa. Ayağınla çıxsın, hə? Bəli, adi elektrik vurmuş adamlar var. O həmişə torpağa bastırırlar ki, toku sorsun da. Zaten torpaqlama deyilən bir şey var elektroenergetika sahəsində. Aydın. Hər şeyin torpaqlaması var. Aydın. Yəni insan da torpaqlanmalıdır ki, o negativ enerji axsın. Bizim ikinci çakramız cinsel çakradır. O həm də bolluq bərəkət çakrasıdır. Bəzi insanlarda bu bloklanır. Bu bloklanma nə zaman olur deyim. Dinimizdə belə bir söz var, deyir zinə eləyən ruzisi olmaz. Hə. Səncə niyə elə deyirlər? Öz harama getməməlisən deyə düşünürəm. Bax deyim. Bax bir kişi düşün, bu gedir mütəmadi fərqli qızlarla zinə eləyir. O zinada zina o qədər çətin bir prosesdir ki, sən qarşıdakı tərəfin qadın DNT-ni götürür. Kişi yox, əsas qadın DNT-ni götürür. Kişi də qadının o morfogenik alanına, sahəsinə daxil olub, qadındakı bütün uğursuzluq varsa uğursuzluğu, sehri, cadunu, nəzəri, bədniyyət, hər şeyi sordu öz enerjisinə. İki aura birləşir axı o anda. Birləşəndə kişi götürür onu. Qadın zaten genetik olaraq da götürdü DNT. Bir də 7 ilə təmizlənəcək. Kişi energetik götürdü onu. Və fərz elə ki, bu kişi indi bu qadından bir yerdə deyil.
və zaten mütəmadi olaraq bu gəzəyən bir kişidirsə, el dilində desək, bu gəlib normal qadınlarla da bir yerdə olmur. Yəni müxtəlif o işlərlə məşğul olan və fərz elə ki, onun üstündə də bir neçə kişinin ağırlığını da üstünə götürür. Yəni bu qadının bundan qabaq münasibətdə olduğu bəylərin hamısının ağırlıqları bu xanımdaydı. Bu da sağ olsun gəlir bunu üstünə. Sonra kişi deyir ki, Murad bəy, mənim biznesim uçurdu, birdən tak düşdü. O başa düşmür ki, bütün uğursuzluğu götürdü üstünə. Aydın. Bu və nə olur? Sonra bu kişi gəlir evə, bunun bir yoldaşı var axı evdə. Gəlir, bunu da keçirir yoldaşını. Tək xəstəlik keçmir ha, misal hepatit falan o heç, atdım qırağa. Lap bundan qorundu. Amma bunun bir də energetik təsiri var. Sonra qadın durur, deyir mənim başıma nə gəldi? Mən öz-özümə başım ağrıyır, ürəyim bulanır, negativ təsirlərə düşür. Sanki qadın çökür oldu. Kişi gəlir biraz başını qatır çöldə falan nə edir? Amma qadın bunu eləyənmir deyə vəbşə düşür energetik təsirə və burdan da çıxa bilmir, səbəbini tapa bilmir. Ha get tibbə, həkimə, sən energetik təsirdəsən. Buna deyirlər psixi hücum. Çox maraqlı. Ona görə müqəddəs Qurani-Kərim nə edir? Zinanı qadağan edir. Qadağan edir. Və niyə? O sənə nə deyir? Deyir şübhəsiz ki, mömin kişilər mömin qadınlara, təmiz kişilər təmiz qadınlara, zinə edən kişilər zinə edən qadınlara halal buyurulmuşdur. Maraqlıdır. Eşitlik yaradır. Üçüncüyə keçək bəs. İkinci cinsəllik çakramızdır. Üçüncü çakrası empatiyadır. Bu çox gözəldir. Empatiya bax burada yerləşir. Mədənin üstündə də belə deyək. Empati çakrası o qədər önəmlidir ki, bax bir dənə insan ağrıyır da, düzdür? Sən ağrıyanda ondan empatiya qurursan və onu anlayırsan. Anlayırsan ki, ay Allah bu ağrıyır. Yaşayırsan. O yaşayanda o el deyində nənəm həmişə deyirdi ki, bala yazığın gəlməsin, başına gələr. Aha, niyə elə deyirlər? Çünki sən o yazığı gələndə onun o bura var, bura ondan kontakta girir. Aha. Oradakı enerji sorulur mənə. Adam var, deyir mən çox mesestra görmüşəm ki, xəstəxanada işləyir, sonra özü xəstə olur. Çox həkimlər, çox terapistlər. Niyə? Çünki onun empatiya qurur. Misal, mən tam duyğusuzam. Yəni mənim qarşımda bir insan bütün travmasını danışsın ki, mənim başımı kəsdilər, mənə təsiri yoxdur. Niyə? Mən həmin anda alanımı bağlamışam və sadəcə onu dinləyirəm, duyğusuz şəkildə. Adam var, onu duyğusal dinləyir. Duyğusal dinləyən biri zaten ondan yön verə bilməz. Özü də o duyğuya düşür, məntiq çıxaramaz. İki, onun negativini soğur özünə. Siz hadisəni dinləyirsiniz də, hekayəni dinləmirsiniz onda. Mən onu çözürəm o anda. Adam var, qapılıb onu hekayə kimi dinləyir, nağıl kimi elə bil. Onu yaşayır. Yaşayır. Amma hadisə kimi görür, hadisə kimi. Ona görə, misal sizin bir rəfiqəniz dursun desin ki, mənim yoldaşım mənə xəyanət eləyir, bunu eləyir, bunu eləyir. Sən özünü onun yerinə qoysan, hətta desən ki, özümü sənin yerinə qoydum, çox pis bir şeydir, evin yıxıldı. Sən onun bütün negativini alasan üzərinə, əgər sənin yoldaşın xəyanət eləməyən biridirsə belə, sən düşəsən şübhəyə. Buna bilsən nə deyirlər? Artıq beynində qurursan hər şeyi. Aydındır. Paranoya qoyursan. Əslində çox yaxşı bir yerə gəldiniz. Mənim rəfiqələrimin ikisində də mən həmişə ortaq nöqtədə tapırdım. Özümə aid olmayan nöqtədə tapırdım. Öz-özümə düşünürdüm ki, mən niyə görə bunlarla rəfiq olmuşam? Amma qınamırdım. Amma qəbul etmədiyim tərəflər də var idi. Çox yaxşı dediniz ki, mən orada hadisə kimi baxım, hekayə kimi yox. Bəli. Orada mən özüm bilmədən belə bir sual yaranır. Öz alanımı bağlaya bilirəm. Bax, alanınızı öyrədəcəm zaşita necə olur. Yəni siz bir hekayə danışdınız. Mən bu hekayəni dinlədim, amma buna bir məna vermədim. Məna vermirik. Aha. Məna verməyəsən. Məna vermir. Yəni sadəcə xəyanət uğrayıb, nə olub? Heç bir məna yoxdur. Yəni buna bilsə nətəri? Bir müstəntiq. His qatmırıq. Bir hakimdir, məhkəmə hakimi, prokuror oturub. Bu deyir ki, cinayət baş verib, toyda yeyib içiblər, bu bunu bıçaqlayıb. Ora bir məna qatmalısan. Sadəcə baxırsan İnzibati Xətalar Məcəlləsində bu cinayəti işləyib, filan qədər həbs get. Hakimdə duyğu var? Yoxdur. Olsa qərar verəmir, səhv qərar verər. Həkimdə də, cərrahda duyğu olmamalıdır ki, səni yara bilsin. Və bunu eləyən terapistdir, kimdirsə də nədirsə, o insan tam kamilləşib duyğularını söndürməlidir ki, insanlar mənə deyir ki, sən çox duyğusuzsan, vətsizsən, niyə? Mən işim gərəyi belə olmalıyam. Çünki qarşı tərəflə empati qursam, onun bütün ağırlığı gələcək mənə. Və məndən söhbət getmiş, sən bir rəfiqəvi dinləsən, bir qohumuvu dinləsən, onun o negativi də axır sənə,
Bu cadu deyil, sən onun psixi hücumuna məruz qaldın. Aydındır, aydındır. Mən kaslayanda empati çakram bağlı gəzirəm. Ki mənə keçməsin. Aha. Bulaşmayım, çünki dərd dinləyirəm ancaq işim budur. Mən xoşbəxt olub gələn olmur. Ondan sonra gəlir qəlb çakramız. Ondan sonra gəlir qəlb çakrası, yaşıl rəngdədir, təbiət yarpaq rəngindədir. Qəlb çakrası sevgi balansını, alış-verişini bildirir. Qəlb çakrası sevgi ilə bağlı problemləri özündə tutur. Aydındır? Yəni sən bir nəfəri çox sevirsən, o sənə verdiyin sevgi qədər qaytarmırsa, qəlb çakran çık bloklanır. O qədər almırsan ki, axırda deyirək qəlbim daşlaşıb. O levelə çatırsan, ondan sonra da sevənmirsən. Sevə bilmirsən. İstəsən də sevənmirsən. Okay. Bax bir insan hansı ki özünü qorumaq istəyir. Bu hisslərin deyim ki, bunlar hamısı indi biz çakralarla deyir, amma hisslər də yaşadığı hisslərdir də. Düzündə bunun yuxarısı da var. Bunları ayırd eləməyin özü belə çətindir axı. Bunun üçün bayağı bir zaman lazımdır, yəni. Təcrübə lazımdır. Bunları ayırd eləmək üçün ona görə mən deyirəm ki, mütəxəssisə müraciət eləyin. Qısa yoldan getmək üçün. Yəni bax bir siz necədir? Fərz elə ki, mənim maşınım xarab olub. Bu maşını mən fikirləşirəm, görürəm benzin nasosudur, təkəridir, nə idi axı, motorudur. İddialar hər birinə oturub baxıram. Hər birini də söysəm zaman itirirəm və ya sökəndən sonra düz yerinə də yığanmaram. Amma mən bunu mütəxəssisə aparsam, o elə maşına start verən kimi, deyir Murad, filan klapanın 3-cü klapanı xarabdır, get dəyiş ki. Hə. Vəsə. Məsələ budur. Məsələ budur. Okay, aydındır. Mütəxəssis axı çox yaşayır deyə o saniyələr içində tapa bilir. Sənin başına ilk dəfədir gəlir və insan özü-özünü tam müşahidə eləyə bilmir. İnsan öz kölgə tərəflərini görə bilmir. İnsan egosu onun özündəki səhvləri qoymur görsün. Aydındır. Həm egosu. Egosu da var axı. Aydındır. Egosu. Bax məsələn mən desəm ki, tutalım, atıram. Desəm ki, Aytan xanım, sən eqolu birisin, deyirsən məndə ego yoxdur. Hə. Bax görsən. Amma hər birimizin egosu var və bu bizə xidmət eləyir. Ego olmasa, misal, sən yolu keçəndə yola baxmarsan. Deyirsən nə vecmə, maşın mənə vursun da. O da olmaz. Həyatda tutur da səni bu. Ego sənə bir şəxsiyyət obrazı verir. Aydındır? Aha, hə, şəxsiyyətimi formalaşdırır. Formalaşdırır da. Sən cəmiyyətdə bir insansan, xanımsan, nə bilim, anasan, valideynsən, birin xala qızsan. Bu egodur. Bir var egoist adam, egosuz şişmiş. Bir də var narsist. Aha. Narsist deyir ki, burada mənəm Bağdadda çox xəlifə, odur. Düzdür. Baxın, mən istəyirəm siz danışasınız real hekayə hansı ki magiya yanınıza gəlib və təəssüratını necə bölüşüb gedib. Məndə sizə biraz maraqlı hadisələr olur. Çünki belə deyim, artıq 9-10 ilə yaxındır ki, bu spiritual sahədə fəaliyyətdəyəm və çox insan görmüşəm də. Ən vəzifəlisindən ən kasıbına, falsıdan magiyanın özünə qədər, magiya eləyənə qədər, nə bilim, kilsə rahibi də gəlib seansına hətta. Ciddi deyirəm. Özü çıxamayıb da situasiyadan. Ona görə də bir çox hallar olub. Misal bir kişi var idi. Bu kişi əslən Şəmkirdən idi, belə deyim, amma özü Rusiyadaydı. O Food City zat mağazalar deyilir, onunla məşğul olurdu. Bu birdən-birə bütün biznes aboratu çökmüşdü. Adam o haldaydı ki, bu insanda bilsən nə oldu? Gecə yatılırdı, dik atılırdı yatanda öz-özünə. O deyir ki, həyatım boyu yeyib içən, kef eləyən, rahat olan bir adam olmuşam. Birdən-birə düşmüşdü bir dənə elə bir mandrajada çıxanmır. Və həmin an elə bir andır ki, sən ən məntiqli adam da olsan, enerjin bloklandı ya sənin. Artıq o anda sən rahat qərar ala bilmirsən. Düşünənmirsən, deyil, ağlıva gəlmir. Bilmirsən necə çıxasan. Və o da ağlına gələ biləcək hər şeyi işlədir. İçki içir, narkotikdən istifadə eləyib, başını qatacaq, hər üsulu eləyir ki, çıxsın bu vəziyyətdən, çıxamır. Bildiyi köhnə Və vərdişləri. daha betərə gedir. Ən sonunda gəlir mənə müraciət eləyir. Nəsə biz bunu araşdırdıq və araşdıranda baxdıq ki, bunun ortaq olduğu, şərik olduğu şəxslər magiya deməyək də, o buna ancaq elə bir neqativ ötürür. Psixi hücumlara məruz eləyir. Bu da spirtli içki falan çox içdiyi üçün bu arada spirtli içki insanın aura dairəsini zəiflədir. Bax, spirit ingiliscədə ruh deməkdir. Ərəb mənşəli də alkoholdur. Yəni ruhu özündən alan içki, alkol deyir ya, alkol. Əl və kul sözündən gəlir. Yəni səndən alır səni. Və sən şuurlu olmadığın üçün artıq auran zəifləyir. Onun üçün spirtli içki qəbul eləmək də dində qadağan olunur.
Çünki sən özün özündə olmursan. Çıxırsan özün. İnsan kamilliyi o vaxt çatır ki, o şuur altının təsirindən çıxıb 100% şuurlu halda olsun. Sən 100% şuur idarə eləyəndə, sən olsan kamil insan. Bizi heyvanlardan fərqləndirən sistem şuurlu olmağımızdır. Amma biz gündə 10% şuurluyuq da, 90% şuur altı və instinktlər idarə edir. Bəli. Nə vaxt ki 100% şuur olacaq, o vaxt sən olacaqsan kamil insan. İndi burada mən bir dənə açıqlama demək istəyirəm. Təlimdən təzə gəlmiş. Bizdə müəllim də bizə deyirdi ki, bir gün ərzində hardasa 5000 qərar verirsənsə, 5000 verdiyin qərarın 20%-ni sən verirsən. O qalanını isə şuuraltı özü verir. Ona görə insanlar başa düşmür, gündəlik necə edirlər. Amma birbaşa bunların hamısı şuuraltının təsiridir. Belə deyirik, başa düşmürük, amma hamısı ora gedir. Əlbəttə. Yəni dediniz ki, indi öz həyatında görmüsənmi? Yəni mən gördüm ki, elə dağ kimi oğlan necə sınmışdı. Aha. Konkret olaraq. Onun üstünə isə enerji terapiyaları, seanslar, şuuraltı blokajlar, çakraların aktiv olması elədik. Hardasa ay yarıma düzəldi. Bir dəfə də magiya eləyən özü gəlmişdi. Onun mən gözlərinə baxanda özüm belə xoflandım. Gözlərində çox güclü bir boşluq var. Gözünə baxanda itirsən. Elə bir səni bir qara quyunun içinə aparır, qara dəliyin içinə. Niyə? O qədər varlıqlarla kontaktda olub ki, həmin adam o falçılardır, seyir eləyənlərdir. Özü orada itib, ruhu çirklənib, bədəni çirklənib, həyat eşqi sönüb, heç bir sevgi münasibəti yoxdur. Niyə? Çünki eləyə bilmir. Bu gənc adam idi Murad bəy. 35 yaşlarda bir qadın idi. Özü itibdi onun içində, çıxa bilmir artıq oradan və o məndən imdad istəyirdi ki, mən ta çıxa bilmirəm və İnanın, mən ona hər seans elədikcə problem yaşanırdı. Gah işıq sönürdü, gah nə olurdu, bütün tərs getmə olasılıqları olurdu da, belə deyim, ehtimalları. Ona görə də, yəni hər iki ehtimalları onu da düzəltdik. Artıq o yolda da deyil, normal yoldadır, normal üsulla gedir. Yəni təməl olaraq magiya, sehir və cadu əslində bizim beynimizin oyunu deyil. Əslində bu bizim enerjimizin bağlanmasıdır və ya digər insanların çox insan bizə psixi hücumda bulunmasıdır. Aydındır. Bundan qorunmaq və zaşit olmaq yolları var, təmizləmə yolları var. Əlavə olaraq da bunu gücləndirmək lazımdır ki, tez-tez bu hallar, affektlər baş verməsin. Çox üzülərək deyirəm, verilişimizin vaxtı sonlanır artıq. Kameraman bizə göstərir. Bu dəfə də çox qəşəng mövzunu düşünürəm ki, izləyicilərimiz üçün aydınlaşdırdıq. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Mütəmadi suallar olacaq. İnşallah. Kommentlərdə də çoxlu yazırlar. Yenə də suallar olsa izləyicilərimizə də bildirirəm ki, yazsınlar. Çalışana qədər hər birini cavablandıracağıq. Təşəkkür edirəm sizə Murad bəy gəldiyiniz üçün. Minnətdaram. Çox xoş oldu bizə. Sağ olun Aytən xanım, təşəkkürlər. Sağ olun.